Bismillahirrahmanirrahim. Elhamdülillahi allazi şekere ala ma bihi en'am ve aqaba ala ma lev şa'e minhu asam. Ve sallallahu ala Muhammedin khatemin nebiyyin ve ala ali Muhammedin ecma'in ve a'udhu billahi min hevam mudil ve amelin gayri mutakabbel ve es'eluhu ziyadete fil yakin ve la'auna ala ittiba'i sebilil mu'minin. Ama ba'd. Değerli kardeşler, fi mesaili cahiliye, şerhu fi mesaili cahiliye, elleti halefe fiha Resulullah sallallahu aleyhi ve sellem kitabında olan derslerimiz devam edir. Mes'eletul aşir, 10. meseledeyik. Bu mesele deyilir ki, ramyuhum ehle dini bi qilleti fehmihim ve ademi hifzihim. Yine de cahiliye ehli, öz cehaletlerini özünde kalmakla yetinmeyip, yine de hak ehline dil uzatmalarında devam edirlər. Demek bu defa deyil, bu fəsilimizde deyilir ki, cahilliye ehli din ehline onların düşüncesiz ve dinlerini korumamaları iftası atarlar. Cahilliye ehli din ehline onların düşüncesiz ve dinlerini korumurlar veya da korumamaları iftirasını atarlar. El istidlalu ala butlani dini bi qillati afhami ehlihi ve adami hifzihim ke kavlihi taala badiya ra'i. Ayet tamamı. Ve ma narake tebaake illa allazina hum araziluna badiya ra'i. Hud suresinin 27. ayeti. Demek deyilir ki ehli yani cahiliye ehli ehlinin düşüncesiz ve sağlam fikirli olmamalarını dinin batil olmasına özlerine delil götürürler. Ehlinin düşüncesiz ve sağlam fikirli olmamalarını dinin batil olmasına özleri için delil götürürler. Baharlar ki, mesela için cahiliye ehli, o dine, hansı ki bu burada yani Nuh aleyhisselam öz gövmüne gönderilir. Hatta Peygamber sallallahu aleyhi ve sellem öz gövmüne gönderilir. Peygamber ve onun etbaları. Onlar ne edirdiler? Birinci, evvel keçimi dersin bir mənada onun davamıdır. Yaxı, belə mükemmeldir. Onlar Peyğəmbərə tabi olan kimsələ baxarlar. Onlara ne deyirlər? Onlar deyirlər ki, onlar düşüncəsiz, yəni sağlam fikirli, gözəl rəyli insanlar deyirlər. Və bununla özlərinə dəlil götürürlər ki, əgər bir Peyğəmbərin arxasına düşən kimsələr sağlam fikirli, salamat rəy qoyan ortaya, düşünceli insanlar değilse, yani güvvetli insanlar değilse, güdre sahibi insanlar, varlı zengin insanlar değilse, demek o peygamberin getirdiği din de eləcə də batil sayılır. Ve bunlar da yani bir dinin batil olmasını bu xüsusiyyətlərlə bu xüsusiyyətlə özlərini dəlil götürərlər. Allah təala bu da ayədə dedi ki, yani burada bizə yani deyək ki, bu ayədə bizə lazım olan yer odur ki, bədiyə ray. Ayənin tamamı belədir ki, yani onlar peyğəmbərimizə, peyğəmbərlər deyirlər ki, məsələn Nuh aleyhissalama deyirlər ki, Hud surəsində içimizdən ancaq düşüncəsiz olan və zəlil adamların sənə qoşulluğunu görərik deyirlər. İçimizdə düşüncəsiz, yəni salamat rəy olmayan kimsələrin və rəzil adamların sənə qoşulluğunu görərik deyərəkdən peyğəmbərlərə tabiçilikdən boyun qaçırarlar. Bu da cahiliyyə əhlinin özlərinə götürdüyü qaydalardandır. Keçək şərhə. Min məzəkərəllahu an qavmi Nuhin qavlihim. Yəni Nuh aleyhissalam bu qissə Nuh aleyhissalamın öz gövmü ilə qarşı-qarşıya qaldıqda onların buna tutduğu Nuh aleyhissalama tutduğu iradlardandır ki, yəni deyərlər ki, sənə ancaq içimizdə olan düşüncəsiz və zəlil insanlar sənə tabi olurlar və belə olduqda biz də sənin dininə inanmırıq və beləcə ondan üz döndərərlər. Ey əlləlisə indəhum fəhm fəyəyirun ətba'ir rusul bi an ma indəhum fəhm və la hədqə li əmlil umur və indəhum və la indəhum bu'dun nəzər. Deməli onlar peyğəmbərlərin ətbalarını daima yəni düşüncəsiz, bacarıqsız, yəni uzaq görən görmədən uzaq görən olmadıqlarını deyər. Yəni bu səbəblərdən onlar peyğəmbərlərə uymaqdan boyun qaçırardılar. Və hədə mə
يتبجح به كثير من الفسقة وأعداء الله اليوم. Yani bu düşünce, bu fikir, bu düşünce hansı ki, yani peygamberin arkasına düşenlerin rezil olmalarını düşünmeleri veyahut onların düşüncesi olan düşünmeleri bugünkü günümüzde de mevcuttur. Onlar yani bu hususiyetlerden sevinirler ki bak peygamberlerin tabi olan kimseler zayıf kimselerdi, yani kasıp kimselerdi. Bundan onlar bir manada özel sevinirler, atılıp düşerler. وَيَتَنَدَّرُونَ يتندرون من المسلمين ومن علماء المسلمين بأنهم ما عندهم فهم ولا بعد النظر وينتقصونهم بهذا الفريه. Yani onlar alimlere bakar, Müslümanın alimlere bakarlar. Onlarla yani onların hallarına göre onların bakarlar, onların hallarına, zayıfliklerine bakarken gülerler ve diyorlar ki onlarda yani uzak görme hadara yoxdur, yani müasirlik yoxdur, dəbdəbəlik yoxdur. Onlar ancaq fikirləşdiyi ancaq müəyyən məsələlərdir və onları belə iftiralarla, uydurmalarla onların haqlarını aşağılayarlar. Ma'a ennem ulemel muslimin hum ehlul basira. Şübhəsiz ki, yani bildiyimiz kimi, yani ilim əhli, alimlər bəsirə sahibləri idilər. Göz görməsi ilə yanaşı hərdən qəlb gözlüyle görən kimsələrdir. Vəhum əhlül mə'rifə. Liənnəhum yanzuruna bi nurillahi azze ve cel. Onlar yani cahili əhli kimi zülmət gözləri ilə yox, onlar Allahın onlara verdiyi nurullahla baxarlar. Və yəmuruna bi əmrillah. Onların əmri də, istər peyğəmbərlər olsun, istər onun davamcıları, alimlər, onların bir şey əmr etməsi öz özünə yox, öz başına yox, Allahın əmrinə əsasən olur. Allah əmredi və onlar da Allahın əmrini özlər etməklə yanaşı başqalarının da onu etmələrinə həvəsləndirirlər. O yenhevna amma nehallahu anhum və onlar da Allahın qadağan etdiklərini, yəni Allahın əmr etdiklərini əmr edər və Allahın qadağan etdiklərini də özlərinə başda olmaqla sonra da insanlara qadağan edərlər. Və la şəkkə enne ulemal amilinhum afdalun nasi ba'da rusul aleyhim salatullahi ve selamuhu. Şüphesiz ki, yani şüphe yoktur ki alimler insanlardan, peygamberlerden ve insanlardan sonra en faziletli, en değerli insanlardır ki hürmet koymaya layık olan Allah, o Allah'ın salamı onların üzerine olsun. Bu fadlul alime alel abid ke fadlul kamer ala sairil kevakib. Bizde adi ibadet eden insanlar var. Ya da ilim öğren insanlar var, adi ibadet eden insanlar var. Burada mesela burada onlar alimle adi ibadet eden abinin arasında fark olur. Dedi ki açık havadaki bedillenmiş ayla ulduzlar arasındaki nuruna göre, aydınlığına göre fark necədirsə alimle abinin arasındaki fark elədir. Alim daha güzel, daha xeyirli nail olunur. Alim der ki abid ancak menfaati özünədir. Çəkilir ibadətinə, ibadətini edir. Lakin alim isə həm özünü haqqı yönətdiyi kimi haramlardan çəkinib əmrləri icra etdiyi kimi və başqalarını da bunu həvəsləndirir. Başqalarını bunu həvəsləndirir, başqalarını buna dəvət edir. Fələ yəntəqisul ulema və yəttəhimuhum bi qasr nazar və adam fəhmi illə min və şəbə bi əhli cahiliyyə. Bildiyimiz kimi indiki zamanımızda və hətta o vaxt zamanlarda olubdu ki, daima Allahın dininə çağıran kimsələri istər peyğəmbərlər olsun, istər onların peyğəmbərlər dünyadan keçdikdən sonra onun davamçı olan alimlər olsun, onların haqlarını tapdalamaq, onların haqları barəsində danışmaq, onları deyək ki, naqizləşdirmək. Bu da kimlərin xüsusiyyətidir? Bunlar da cahili əhlinin xüsusiyyətidir. Onlar daima, yəni istər alimləri, istər peyğəmbərləri daima haqlarını aşağılayarlar insanlar içərisində, onları hörmətini aşağı salarlar. Çünki bir cəmiyyət alimə dayanır, alimə qulaq asır. Əgər bir cəmiyyətdə alimi aşağılanarsa və beləliklə də o cəmiyyətdəki ilim mənbəyi, ilim ocağı da beləcə sönər. وَبِقَوْمُ نُوحٌ الَّذ۪ينَ يَصِفُونَ أَتْبَاعَ الرُّسُلِ بِهَذَا الْوَصْفِ. Deyəcək ki, yəni bu Nuh Aleyhisselamın dövründə də varid olmuşdur. Liyanfurun nəsə anhum. Yəni onların bir məqsədi var idi.
insanlar hak üzere, hak etrafında toplaşmasınlar. İnsanları, peygamberleri veyahut ki alimlerin etrafından kovarlar. وَهَذَا يَأْتِ عَلَى أَلْسِنَّةِ بَعْدِ النَّاسِ الْيَوْمِ يَقُولُ Çünkü indiki zamanımızda, bir de Şeyh burada, Şeyh Fovuz, Salih Fovuz'dan misal çekildi ki, indiki zamanımızda var, alimler dil uzadırlar, onların haklarını aşağılayırlar, ne geldi deyirler onlar. Deyirler ki, هَاُولَا عُلَمَا وَحَيْدْ وَنِفَاسِ Onlar diyor ki, bugünkü alimlere adlandırırlar. Deyirler ki, onlar diyor ki, heyz ve nifas alimleridir. Heyz ve nifas alimleridir. Ve onlar ulema ehkamul isticmar. Daşla isticmar, daşla temizlenmeydi ayhonda. Bunlardan danıştıklarına göre dedi ki onlar ehkamul isticmar bu ehkamlardan danışan kimselerdi. Ve ulema cüz'iyyat yani onlar hırdalıklardan danışan alimlerdi. Ve la ya'rifuna fıkhul vaki'. Onlar dediler ki yani fıkhul vaki'den yani hasil olan, yani etrafta dolaşan, yani siyasette ve öteki alemde baş veren yeniliklerden habersiz insanlardır. Onlar ne için diyorlar ki haydun nüfes, ulema haydun ve nüfese? Diyorlar ki alimler, yani böyle yani değiller ki bir manada ki insanlar gör binalar tikmeyde. Hatta diyorlar ki alim aya kalkıblar, siz ise otur burada heyzden ve nifastan danışırsınız. Sizler yani ayağına girdikte daşdan temizlenmeden danışırız. Ona göre alimler ne inirler? Böyle yani hoşa gelmez vesifler vesiflendirip onların haklarını insanlar arasında aşağılayırlar. Bu da yani insanın yani din alimlerde, din alimlerinden gösterip alim böyle dünyevi alimlerden yok. Onları bulaşmazlar hiç bak. Onların işleri yoktu. Bilirler onunki onun etrafında yığışan 5-10 neferdi. Ama bunlar ne kadar olsa da ne kadar olsalar da yani alimlerin haklarını aşağılamaya çalışırlar. Lakin Allah Subhanahu ve Teala öz nurunu onlar istemese de, kafirler istemese de tamamlayacaktır. Onlar değiller ki yani onlar indiki zamanımıza baş veren bu deki müasir zamanımıza baş veren bu yeniliklerden habersiz insanlardılar. İnsanlar gör yani tikintide, teknolojide haralar çatıblar. Bu alimler ise burada ne edilir? Çünkü yani bu meseleler de bir Müslüman olaraktan her bir kimseye vacib meselelerden. وَفِقِّ الْوَاقِ عِنْدَهُمْ اُمُورِ سِيَاسَ وَالثَّوْرَ عَلَى الْوِلَاتِ Dedi ki onlar, hansı ki onlar alimler irad tuttuğu فِقْهُ الْوَاقِ yani indiki zamanında baş veren yenilikler. Onlar da bunu neye gösterdiler? Dediler ki onlar siyasete karışmırlar. Onlar karışıklığa, inkılaplara, üsyana yani emr-i sahabelerin üsyana onlara karşı çıkmaya karışmırlar. Ve bunu da onlara irad tuturlar ki hakimdi, ise Müslüman ülkesinde yaşasın. Veya ki alim başka ülkedeydi, başka devletteydi. Başka devletlerde olan hakimler yani Allah'ın hükmünden qırağa çıxırlar. Yani bunlar bahsede danışmırlar. Bir mənada onlar alimleri naqisləşdirirlər ki, onlar haqlarını aşağılayırlar ki, onlar bu şeylere göz yumurlar. Lakin alim dedik ki, alim onlar kimi bir gözlə yox, onlar iki gözlə, haq gözüylə və bəsirət gözüylə baxarlar. Onlar nə edirlər? İstəyirlər ki, alimler, bir mənada bunlar bilirlər ki, alimler haqdır. Hak olaraktan danışmırlar. Bunlar biz yani istedikler odur ki böyle bir qığılcım salsın. Onları o qığılcım hansı ki alim eğer dese ki yani karışıklık, inqilab, hak aktarmak bu kimi şeyler etse ümmet zelzeleye düşer. Karışıklık baş verer. Sevrat baş verer. Çünkü yani bir memlekette eminlik varsa o əminliyi bozmağa qarışıqlıq yaratmaq istəyən müəyyən qüvvələr var. O da o kimsələr də insanların içində olan müəyyən dərdlərdən, kasıb insanlar. Çoxu da baxsan ki, o mintiqlə gedən və yaxud da ki, o müəyyən verilişlər olur, onlar çağırılan və yaxud da ki, belə qapı-qapı gəzilən kimsələr hamısı kasıb kimsələr, yoxsul kimsələrdir. Bilirik, bir daxmada qalır, bir, yəni ehtiyacı var. Bunların içinə daha onların içinə girərəkdən, onları danışdıraraqdan bir mənada elə bilirlər ki, bütün deki o dövlətin hamısı
o fikirdədir. Yox, el deyil. Yəni bir dövlətdə əmin-amanlıq yaradılıbsa, biri dövlətdə əmin-amanlıq yaradılıbsa, buna görə birinci Allah'a şükür etməliyik, sonra da onu bizim üçün quran kimsəyə. Əks halda yəni əlavə bir şey lazım deyil. Yəni bu insanın evində, ailəsindən əmin-amanlıqda qalması, yaşaması bu həqiqətən, yəni həqiqətən yəni nələr etsən dəyər. Bir şey ki, sən evindən çıxırsan, heç qapını bağlama, gedirsən, ailən evində rahat qayıtırsan. Amma ki, hansı ki bu, yəni bu ixtişaşlar, bu qarışıqlı inqilablar başlasa, yəni belə bir əminlik yaradıla bilməz. Çox uzağa getmək lazım. Məsələn, hamımız, məsəl üçün, bu, yəni, texnikanın inkişaf etdiyi və hər bir xəbərdən xəbərimiz olduğu bir zamanda yaşayırıq və insanların müəyyən bir deyək ki, müəyyən bir qığılcıma aldanaraqdan nələri yaratdığını görürük də qıraq dövlətlərdə. Yəni əmin-amanlıq yoxdur. İnsan nə özündən, nə canından, nə malından, nə ailəsindən, nə uşağından əmin deyillər. Əmin deyillər. Bunların səbəbi nə idi? Səbəbi bir qığılcımı üzərinə yürümələrindən qaynaqlandı. O da dedik, yəni Allah Subhanahu Taala bizim dövlətimizi hifz etsin. Pis insanlardan, yəni bizə qarşı, İslam'a qarşı, dövlətimizə qarşı pislik fikirləşən kimsələrin pisliklərini öz boyunlarına sarısın. Allah Subhanahu Taala bizi xeyirlərə müvəffəq etsin. Nektəfi bihada. Allah Subhanahu Taala bizə istifadə edən Subhanahu Taala və bihamdihi əşhadu an la ilaha illa əstəğfiruka və etubu ilayk.